Fransa prezidenti Emmanuel Macron Fələstinə gedib. Bu barədə onun sosial şəbəkə hesabında məlumat verilib. Macron Ramallahda Fələstin prezidenti Mahmud Abbasla görüşüb. Fələstin müxtariyyətinin rəhbəri Mahmud Abbasla görüşmək üçün Ramallaha getmək mənim üçün vacib idi. Həmasın terror hücumunun səbəb olduğu zorakılığın qurbanlarına başsağlığı verirəm. Bu həm İsrailliler, həm də Fələstinlilər üçün faciədir deyə Macron bildirib. Qeyd edək ki, Fransa lideri daha əvvəl İsraildə səfərdə olub. Macron İsrail prezidenti, baş naziri və müxalifət liderlərlə görüşüb. Fələstinin Ramallah şəhərində isə etirazçılar Emmanuel Macronun portretini yandırıblar. Onlar dövlət başçısının İsrailə səfərini pisləyiblər. Etirazçılar həmçinin Qəzza zolağının bombalanmasına son qoyulmasını tələb ediblər.